Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün kotlet hazırlayırıq. Toyuq ətindən kotlet. Bunun üçün bizə lazım olan ərzaqlar toyuğun sinəti. Tərəvəzlərdən isə kartof, soğan və köç. Göyərtlərdən isə şüyütdən istifadə etmişəm. Ədviyyat zövqə görədir. Qırmızı pul biber, sarı köç, duz və qara istiyod. Öncə toyuğun sinətini və soğan ət maşınından keçirtdik. Geri qalan tərəvəzləri, yəni kartof və köçü sürtkəcin kiçik gözündən keçirtdik. Şüyüdü isə əlimizdə doğrayırıq. İndi isə əti və ərzaqları geniş bir qaba əlavə edib taxta qaşıqla yaxşı qarışdırırıq. Toyuq əti bir qədər yumuşaq olduğu üçün əllə qarışdırmağa ehtiyac yoxdur. Sadəcə taxta qaşıqla qarışdırsaq yetərlidir. Çox ləzzətli, dadlı, yüngül kotletlərimiz alınacaq. Ətimiz artıq hazırdır. Kotletlərimizi hazırlaya bilərik. Kotletləri mən bir qədər böyük formada hazırladım. Ümumilikdə 12 ədəd kotletim alındı. Bu qayda ilə geri qalan kotletləri də hazırlayıb siniyə yığırıq. Tavaya duru yağ əlavə etdik. Yağ yaxşı sindikdən sonra kotletləri tavaya yığırıq. Kotletlərin bir qismini tavaya yığdıqdan sonra tavanın qapağını bağlayırıq və qoyuruq kotlet öz suyunu salsın, demək olar ki, öz parında, öz suyunda kotletlərin içərisində bişsin. Gördüyünüz kimi suyunu bir qədər salıb, yenidən qapağını bağlayaraq gözləyirik ki, kotletin içərisi yaxşı bişsin. Yəni bu mütləqdir, o zaman tərəvəz və ət yaxşı bişəcəkdir. Həm yumuşaq olacaq, həm də çox ləzzətli. Əgər cür ateşdə kotleti bişirərsək, üzəri qızaracaq, içərisi isə çiğ qalacaq. Gördüyünüz kimi çox həfif kotletin bir üzü qızardıqdan sonra digər üzünü çeviririk. Eyni qayda ilə digər üzünün də qızarmasını gözləyirik. Dəyərli izləyicilərim, kotletlərimiz bişdi, hazırdır. Yanında kartof qızartması ilə süfrəyə verə bilərik. Çox-çox yüngül, dadlı, bol vitaminli kotletlərimiz alındı. Həqiqətən hazırlamağa dəyər. Çox az bir zamanda hazırlanır, həm də bir o qədər dadlı olur. Dəyərli izləyicilərim, bugünlük bu qədər. Kanalımıza baxmağı, videoları bəyənməyi, dostlarınıza bölüşməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın, görüşərik. Hələlik.